Vladey Vazov Salayevi rəis təyin etdi. Daxili işlər orqanlarında növbəti təyinat olub. Unikalovun əldə etdiyi məlumata görə Daxili İşlər Naziri General Polkovnik Vladey Vazovun əmri ilə polis mayoru Ramiz Salayev Şirvan şəhər polis şöbəsinin istintaq bölməsinin rəisi təyin edilib. O, bu təyinata qədər həmin şöbənin baş müstəndiqi olub. Eza Seydzahanın səhhəti pisləşdi. 54 saylı Şabranş Seyəzən dairəsindən namizədliyi irəli sürən Eza Seydzahanın seçkilərdə məğlubiyyətindən sonra səhhətində problem yaranıb. Unikalov xəbər verir ki, sənətçinin halı pisləşib. Əvvəlcə sənətçi Xızır rayonundakı mənzilinə təcili tibbi yardım çağırılıb. Daha sonra o, Bakıdakı klinikaların birinə gətirilib. Hazırda vəziyyəti normaldır. Gədəbəydə 87 yaşlı qadın yanaraq can verdi. Gədəbəy rayonunda fərdi yaşayış evində yanğın olub. Unikalov xəbər verir ki, hadisə rayonun Duzrəsulu kəndində baş verib. Belə ki, həmin kəndin ərazisində 2 mərtəbəli evdə baş verən yanğın zamanı 1933-cü il təvəllüdlü Kifayət Qədim qızı Abbasova yanaraq ölüb. Faktla bağlı araşdırma aparılır. Bakıda 38 yaşlı şəxs soyuqdan donub öldü. Bakıda ölüm hadisəsi baş verib. Unikoloqa APA-ya istinadən xəbər verir ki, hadisə paytaxtın Nizami rayonunda qeydə alınıb. Rayon ərazisindəki küçələrin birində təxmini 30-40 yaşlarında naməlum kişi meyit tapılıb. Onun gecə küçədə soyuqdan öldüyü bildirilir. Faktla bağlı araşdırma aparılır. Bakıda qəbristanlıqda oğurluq edildi. Bakıda qəbristanlıqda oğurluq edən şəxslər tutulublar. Bu barədə Unikoloqa Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, Yasamal rayon polis idarəsinin 28-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində fevralın 8-də rayon ərazisindəki bir qəbrin üzərində quraşdırılan bürüncdən hazırlanan lövhəni sökərək oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakinləri saxlanıblar.